Neyinsen sen burada ha? Geç. Geç otur başına. Dedim tez geç otur başına. Kumru. Ben harda səfər edim saldı. Mən neylədim ki, mənim həyatım bu vəziyyətə qaldı? Necə hər şey bu həddə gəldi çıxdı ki? Qumrunu vurdu ya gözümün qabağında, ya qumrunu ye. Sevindim. Şerefsiz parçalayıp öldüreceğim. Ceza bilmiyorum. Yaxşı. Gel geç içeri. Çok sağ ol. Danış görək. Nə məsələdir? Geç. Əyləş. Hə. Eşidirəm. Danış. Kişi, mən sizi başa düşürəm. Gör neçə il keçib. Uzun illərdən sonra mən nəhayət ki, qızımı tapdım. Əgər sizə uyğundursa, mən sizə hər şeyi ətraflı danışarım. Hə, buyur. Eşidirəm. Bilirsən, mənim Rusiyyətdə bir dostum vardı. Aha. Məni yanına işə çağırdı. Bilirsən, bu iş bizim adi fikirləşdiyimiz işlərdən deyildi. Həmin sektorda o işçilər mənim dostumu neçə dəfə xəbərdarlıq eləmişdilər. Amma onlara əhəmiyyət verməmişdi. Mənə demişdi ki, narahat olma, hər şey yaxşı olacaq. Amma yaxşı olmadı. Mənim bütün həyatım alt-üst oldu. Onlar bizi bir neçə dəfə hədələdilər, amma biz onlara əhəmiyyət vermədik. Sonra onlar bizim evimizə hücum elədilər. Bütün ailəmi öldürdülər. Ayaq çıxımdan ha. Təkcə qızım sağ qaldı. Mənim bir tanışım vardı. Qızımı ona tapşırdım. Dedim ki, apar buradan. Apar Azərbaycan'a. Orada onu tapmazlar. Amma həyat burada da mənim üzümə gülmədi. Dostum qəzaya düşdü. Qəzada hamısı, bütün ailəsi məhv oldu. Amma ölənlər arasında balaca qız görməmişdilər. Sonradan mən başladım qızımı axtarmağa. Çox axtardım. Nəhayət ki, mən onu tapdım. Mən qızımı görə bilərəm. Müəllim, üstündən neçə illər keçəndən sonra gəlmirsən ki, qızım var.
Qızın sənin üçün neynəsin axı? O qız məni öz doğma atası kimi bilir. İndi məni qoyub sənin yanına gəlsin. Mən sizi başa düşürəm. Sizi başa düşürəm. Amma uzun illərdən sonra mən qızımı görmək istəyirəm. Onu qucaqlamaq istəyərdim. Elə bu? Hədə mən istəyərdim ki, ömrümün son günlərini qızımla keçirdim. Bilirəm, bəlkə də gör neçə il keçib, qızım məni tanımayacaq, bəlkə də heç qəbul da eləməyəcək. Amma mən çox istərdim ki, son günlərimi onunla keçirdim. Müəllim, deyəsən axı sən qocalmısan, indi özünə baxmağa dayə axtarırsan, hə? Ay kişi, nə danışırsınız? Mən ömrüm boyu həmişə özümə baxmışam. İndi şükür Allaha bundan sonra nə qədər yaşayaram. Amma mənim qızım, mənim ümid yerimdir, mənim ondan başqa heç kimim yoxdur. Mənim tək qızımdan başqa heç kimim yoxdur. Mən onu görmək istəyirəm. Onunla həyatımın sonunu yaşamaq istəyirəm. Ona hər şeyimi vermək istəyirəm. Deyən görüm, başa düşmədim, o hər şeyimi deyəndə nəyi nəzərdə tutursunuz? Hər şeyimi də, yəni malımı, mülkümü, hər şeyi, bütün pullarımı, hər şeyi, var dövlətimi ona vermək istəyirəm. Bana bak, şimdi sen bana öğreteceksen neylemeyi, ha? Sen nenemi bana öğreteceksen neylemeyi, ha? Çatdıq, gəlin. Ehtiyac yoxdur, özüm gedərəm. Bu vəziyyətdə elə ki olar. Ehtiyatla çox tərpətməyin, birdən sınıq olar. Uy, Məni düz başa düşün, bəlkə sizi qucağıma alım. ehtiyac yoxdur qucaq almağa. Siz mənə bir dəqiqə icazə verin, mən özüm Yaxşı. qalxacam. Yox, belə olmayacaq. Siz neyinirsiniz? Siz aparın. Xahiş edirəm, ehtiyatlı olun. Çox ehtiyatlı olun. Narahat olmayın. Hə, müəllim, sənin qadanalarım, bunu bayaqdan dedi, ha? Yəni, müəllim, qoy sənin üçün bir dənə qəşəng çay gətirim. Qız evdə yoxdur. İndi Allah bilir harda avaralar. Yox, demək istəyirəm ki, indi küçədə avaralar çoxdur. Mən özüm də narahatam, İndi harda olsa gələr. Sən Allah qoy sənə bir dənə qəşəng pürrəngi çay gətirim. Bilirsən, ehtiyac yoxdur. Çox sağ olun. Ay kişi, ay müəllim, nətəri ehtiyac yoxdur. O boyda yol gəlmişsən, İndi mənim bir stəkan çayımı içməyəcəksən, Allah'ın da olsun inciyərəm. Yox, çox sağ olun. Hər şey yaxşıdır. Çox sağ olun. Yaxşı, bəs bu Ülkər hardadır? Gec gələr. Müəllim, valla belə pis çıxmasın, Ülkəri mən öz doğma qızım kimi böyütmüşəm. O da məni öz doğma atası kimi bilib. Hə, indi müəllim, valla öz doğma qızım olsaydı, mən onu o qədər istəməzdim. Ülkər məni çox istəyir, mən də onu çox istəyirəm. Elə hey dədəm deyə durur. Hə, Allah'ın olsun, ne diyeyim,
yoldaşım da, anam da vaxtsız rəhmətə getdilər. O uşağa təkcə özüm baxmışam, bax. Onu mən böyütmüşəm. Özüm ac qalmışam, amma onu yedizdirmişəm. Özüm su içməmişəm, amma onu çizdirmişəm. Bax, görürsən, 5 ildir bir paltarın içindəyəm. Özüm geyinməmişəm, amma onu geyindirmişəm. Demişəm ki, qızım, nə istəyirsənsə sənin üçün alım. Tə ki, sən yoldaşlarının, dostlarının yanında utanma. Özümdəki belə deməlim, yaxşı bir iş tapa bilmirəm ki, gedim işləyim. Vallahi Allah'ın da olsun müəllim, indiki zamanda saf adamlara, mənim kimi düz saf adamlara iş yoxdur. Yazıq qız tək işləyir. Mən də qoymuram, ha, işləsin. Amma deyir, yox, mənə nə olub ki? Bax, belə müəllim. Allah Teala bir yaxşı yerdən qapı açsın. Bu qıza getsin, xoşbəxt olsun. Vallahi az yalavac o uşağın üzünə baxanda utanıram mən, xəcalət çəkirəm. Müəllim, qız heç nə bilmir, ha. Biz onu uşaq evindən götürəndə o balaca idi. İndi maşallah. Mən hardan bilim ki, indi onun atası var, ailəsi var. Başa düşdüm sizi. Yəqin indi ona deməyin vaxtı deyil. Başa düşdüm. Müəllim, vallahi Ülkər bilsə ki, mən onun doğma atası deyiləm, vallahi uşaq dərddən bitər olar. Neynim? Amma siz də deməyin, ha. Yaxşı, mən gedim. Yenə gələrəm. Buyurun, buyurun. Nə vaxt istəsəniz gəlin. Gözümüz üstə yeriniz var. Amma müəllim, qız bilməsin, ha. Yaxşı, arxayın ol. Yaxşı, mən gedim. Mən sizi yola salım. Yox, çox sağ ol. Özüm gedərəm. Yağlı tükə keçib, əlimə. Hara bıraxıram, qızı sənin yanına? Ha? Sən qız aparasan, mən də burada acından öləm. Ay, sən öləsən. Gəldin qızım. Səhərdən hardasan? Mən Çay dəmləmişəm sənin üçün. Bayaqdan səni gözləyirəm ki, gələsən ata-bala ikimiz də oturub bir mehriban çay içək. Hə? Gəl əyləş. Tez. Bəh. Çayın rənginə bax. Gör necəlidir. Adamın üzünə gülür. nə edirsən sən? Neynirəm ki? Sən ola niyə belə yaxşı davranırsan mənə? Nədir bu həngamə də görüm? Başa düşmədim. Necə davranıram ki? Sən yaxşı başa düşürsən mən nə edirəm.
Sən heç vaxt mənə qarşı belə olmamısan. De görüm niyə belə edirsən? Aç denən. Ha qızım, vallahi sənin başın xarab olub. Eşidən bilən də deyər ki, bu kişi nəyəm ona Əzazildir. Atayam da. Bir gün belə oluram, bir gün belə. Ay kişi, sən işin düşməsə heç vaxt belə şeylər eləməzsən. De görüm niyə belə eləyirsən? Danış. Yaxşılıq yoxdur da sizə. Allaha and olsun yaxşılıq yoxdur. Sonra da deyirsən ki, niyə söyürsən, niyə döyürsən? Bəs neyniyim? Hə? Çay süzüb gətirib qoyuram qabağına. Deyirsən ki, belə, içmirəm. Narahat olmayın. Hər şeyi tərk etmişəm. Söz vermişəm. Neyniyim də? Baxma, tövbə zad da eləyərsən. Hə, narahat olma. Yaxşı da, burnundan tökmə də. Anan da belə idi. Nəysə, içmirsən içmə, özün bilərsən. Dəyməyin, tülkü həccə gedir. Kumru. Məni bağışla Kumru. Mən əsəbləşdim səni onunla birlikdə görəndə. Çox əsəbləşdim. Niyə belə eləyirsən axı? Bax, mən sonra peşman oluram. Məni də başa düş, nə olar? Səncə mən belə şey eləmək istəyərəm heç Kumru? Bağışla məni. Bir də mənə toxunma. Nə olub sizə? Bu nə sir sifətdir? Elə bir yastasız. Bir deyin, gülün. Biraz keyfimiz açılsın da. İslam Qədir hanı? Əmim özün yaxşı hiss eləmirdi. Çıxdı əl üzrə su vurmağa. Niyə? Nə olub? Yolda Qumrunu gördük. Gəlmişdi Qədirlə danışmağa. Gəldi, biraz danışdı, elədi, ağladı. Sonra da Bəbir gəldi. Qıza bir dənə şillə vurdu. Düz bunun gözünün qabağında. O da hiss eləmədi, dayandı, baxdı. Sonra da kızı götürdü, apardı. Əli qorusun, Əli. Bu Bəbir də lapaq eləyib. Ha, Allah haqqı. Yazıq qız. Bir gün görmədi də. Heç bəxti gətirmədi. Getdi, düşdü bu kaftarın əlinə. Getdi düşdü deyəndə ki, heç kim o heç nə məcbur eləməyib. Deyirəm,
Onsuz da nigahı yoxdur da. Bəlkə qayıtsın, gəlsin. Hara gəlsin, Ev yox, eşi yox, harda qalacaq? Qədir də onu qəbul edən deyil. Bəlkə danışaq. Nə danışaq, ay Məlik? Qədir uşaqdır. Qızın dərdi məni öldürəcək. Heç bəxti gətirmədi, heç. Tək qalıb orada, özü də bilmir neynəsin. Onun dərdi hamımızdan da böyükdür. Ana geldin. Hə qızım, gəldim. Hardaydın? Atamın yanına gitmiştin. Mənə də aparardın da ora. Yox qızım, başqa işlərim var idi. Hə, Mələk. Qumru, nə yaxşı götürdün. Neynirsən? Hardasan? Evdəyəm, nəsə olub? Narahat idim. Sultan dedi gəlmişdin. Bəbir səni vurub. Ay bacı, qurban olum, nə olar qalma orada. Çıx gəl. Gəl bizdə qal. Qədir də indi əsəbidir. Onu da başa düşmək olar. Sonra qismət olar, barışarsınız. Yaşayarsınız yenə bir yerdə. Orada qalma, sən canı qalma. Yox, Mələk, hər şey üçün çox keçdi. Vallahi geç deyil. Nikahınız da olmayıb hələ. Fikirləş Qumru. O kişinin yanında qalma. Mənim elə əvvəldən zəhləm gedib ondan. Daha Qədir də gəldi də. Nəyə qalırsan orada? Qədir gəldi. Amma məni qəbul eləmir. Getməyə başqa yerim yoxdur. Neyniyim? Niyə yoxdur? Bəs biz nə üçünük? Mələk, özün bilirsən də, İslam razı olmur. İslam razı olsa Qədir razı olmaz. Necəsiz? Özünüzü necə hiss edirsiniz? Yaxşıyam. Nə oldu, bəs cips qoymadılar? Yox, dedilər ki, yüngül bir ərzə idi, o da 1-2 günə keçəcək. Bu arada məni polisə vermədiyiniz üçün çox sağ olun. Bunun nəyi şikayət eləyim axı? Nə bilim, elə adamlar var da. Özlərini atırlar yalandan maşının altına. Heç nə də olmur ya. Pul qopartmaq üçün şikayət edirlər. Başa düşmədim, mən elə adama oxşayıram. Yox, siz elə birinə oxşamırsınız. Bu arada, bayaqdan danışırıq, heç adınızı bilmədim. Mənim adım Elçindir. Fira. Fira, eləcə Fira? Eləcə Fira. Hop, yaxşı.
Fira, yəqin ki, evdəkilərə xəbər eləməmisiz. Kiməsə zəng eləyək? Yox, atam bilsə əsəbləşəcək. Ona görə də mən gedərəm özüm. Özün? Yox da, yəni taksi ilə. Yox, özün apararam. Ehtiyac yoxdur. Siz məni bura qədər gətirdiniz. Yox, razı deyiləm. Mən günahımı necəsə yumalıyam. Özüm aparacam, özü də düz qapıya kimi. Günahınızı yumaq istəyirsinizsə yaxşı. Amma sizdən bir xahişim olacaq. Qapıdan uzaq saxlayarsınız. Yaxşı. Gedək? Kömək eləyim sizə? Yox, özüm gedəcəm. Nə olub? Nə əsəbləşdirib səni belə? İşlə bağlıdır. İşlə. Necə gedir işlərin? Qaydasına qoya bilirsən? Qoyacam. Nasim gəlmişdi. Mənim köhnə dostum. Axır ki görüşdünüz. Sən bilirdin ki, Mən qalan oteldə qalırdı da. nəsə danışmısınız, nəsə deyib sənə? Nəsə deməli idi. Yox. Şirkətə gəlmişdi. Səhmlərimi almağa. Əcəb söhbətdir. Köhnə dostlar, yeni iş birliyi. Narasan? Xavər, mən nə dosta, nə də düşmənə güvənmirəm. Düz eləyirsən. İndiki zamanında gərək heç kəsə güvənməyəsən. Heç arvadına da. Bugün səninlədir, sabah o birisi ilə. Zorla tutub heç kəsi saxlamaq olmur da, yəni ona görə deyil. Xavər, bu nə sözləri sən danışırsan, ha? Nədir? Başqasının arvadını zorla özü arvad eləyəndə bilmirdin ki, axırı belə olacaq, ərinin yanına qaçacaq. O da düz eləmir də. Hamilə ola, keçmiş ərinin yanına getmək nə deməkdir? Nə hamilə, ay qız? Sən nə danışırsan? Niyə gizlədirsən? Tanırsın? Xavər, mənim əsəblərimlə oynama. Ha, sizdə onsuz da heç utanan sifətdə yoxdur. Xavər! Yenə tək qaldın, təklik sənin alnına yazılıb. Sən... Niye belə olur? Niye? Niye belə olur? Niye her şey tersine gelir? Kadir oradan, Kumru buradan, Xavər, işlerim, her şey tersine gelir. Hamı benden üz döndürür. Sen elədin bunların hamısını. Bunların hamısını sen elədin, bir yaxşı bilirəm. Sen elədin. Senin elin var burada. Senin günahın var, senin. Günahkar sensən, mən bilirəm. Sənin işindir o. Mən
bütün ömrüm boyu əziyyət çekip ailemi sakladım. Benim mükafatım belə olmamalıydı. Olmamalıydı. Sen günahkar. Sen eləyirsən hamısını. Sen bilirəm. Bütün bunlar senin işindir. Senin bu defa seni bir defelik sileceğim hayatımdan tamamıyla. Sileceğim seni. Bütün yok olacaksın. Bu defa yok olacaksın sen. Sileceğim seni hayatımdan. Günahkar sensen. Sen eledin hamsını. Senin günahındı. Senin günahındı. Senin günahındı. Kömək eləyim? Yox, çox sağ olun. Ehtiyatlı. Bura qədər gətirdiniz, sizə də əziyyət oldu. Nə əziyyəti borcumdur. Buralarda yaşayırsınız? Bəli, biraz qabaqda. Evə kimi ötürüm? Ay, yox, çox sağ olun. Bura qədər gətirməyiniz özü böyük işdir. Olduğunda. Görüşərik deyim ya demeyim bilmədim. Məncə deməyin. Yaxşı. Sağ olun. Hələlik. Müəllim, qız heç nə bilmir ha. Biz onu uşaq evindən götürəndə o balaca idi. İndi maşallah. Mən hardan bilim ki indi onun atası var, ailəsi var. Nə olub Qədir? Ay bəlkə bu evi dəyişək. Niyə? Mən burada qala bilmirəm, Eday. Boğuluram burada. Mənim nəfəsim çatmır. Ay kişi biraz özünə gəl də. Nə olub be? Qumrunu gördüm dayı. O şərəfsiz gəldi gözümün qabağında qumrunu vurdu. Təsəvvür edirsən. Gəldi gözümün qabağında qumrunu vurdu, mən də heç nə edə bilmədim. Eləcə onlara baxdım. Qumrunu dayı, qumrunu, bütün həyatım verdiyim qadını, yad bir kişi. Kişi də yox, onun kişilikdə payı yoxdur. Şərəfsizdir, alçaqdır. Gəldi gözümün qabağında qumrunu vurdu. Heç nə eləyə bilmədim dayı. Elə düzünə bax. Bilmirəm dayı, bilmirəm mən günahı kimdə axtarım. Kimdə axtarım mən günahı? Ay Qədir, hamının günahı var. Hamı bu həyatda səhv edir. Əsas odur ki, öz səhvi görə bilərsən. Qalan hər şey zamanla düzəlir. Hər şey yaxşı olacaq.
Aycan. Hə. Sənə nə qədər lazım idi? Bax, vallahi mən belə bir xasiyyətim var. Kartda pul saxlamıram. Hə, nağd, evdə. Ay, nə deyə 5 dəqiqəlik işdir. İndi götürürəm, aparıb aparatdan göndərirəm sənə. Nətərdir? Can. Yaxşı, yaxşı, yaxşı. Gəl görüm. Ay bekar. Nədir bu? Puldur. Yox. Necə yox? Puldur da. Hə, də puldur, hə. Puldur. Kimin puludur bu? Hardan da bu pullar? Az bu Bəbir müəllimindir. Eşmədim ha, neçə vaxt vermişdi mənə ki, saxla. Mənə lazım olanda gətirərsən özümə. İndi mənə de ki, tez olar götür gəl zəng eləmişdi. Sən mənim nömrə gəlirsən. Bəbir mənim balonda niyə saxlayır pulu? Seyfi var da, ora qoyar da. De görüm kimindir bu pullar? Az mənim, sonra mənimdir. Sənindir? Ay bekar. Hardan yığmısan bunları bəs? Hə? Neçə vaxtdır ürəyimdə narahatlıq mən. Yığırdım ki, kəfən pul eləyim də. Birdən olar da həyat. Dəlisən sən. Bu qədər pulu kəfəni verirlər. Kəfəni qızıldan eləyəcəksən. Yox, brilyantdan eləyəcəm. Üstünə də belə qaşlar düzəcəm, qızıl suyuna salınmış. Başı xarabdır. Ölüb gedirsən də neynirsən? O boyda kəfənə pul verirsən. Dəlisən sən. Mən ölməmi istəyirsən, nədir? Dəlisən? Mən yazıq bu dünyada nə gördüm ki? Dedim, heç olmasa o dünyada nəsə gördüm, urvatda ölüm. Yaxşı sən anlat. Yox bir. Ürəyimi. Bəsdir də day. De görün bu pulları neynirsən? Hardadır bu pullar? Az heç nə də sağ qurban olum. Dar günümüzə yığmışdım da, dedim bir çətinliyimiz olar, bir darlığımız olar. Bunlara etibar yoxdur. Bir də çıxartdılar, atdılar bizi bayra. Mən gələcəyə fikirləşirəm, ürəyim. Ay bekar. Sağ ol. Necə ağıllısan sən ay bekar. Gəl sən alnından öpüm. Sağ ol. Ağzı Ay bir şey bekar. olsun. Aycan. Ay bekar. Ondan 2 dənə ver də mənə. Nə paltar görmüşəm. Yeyim onu alım. Ay, sənə pul zat yoxdur, sən pul qədir biləndir. Gözün pul gördü, hə? Gözün pul gördü. Bir dənəsindən. Yox, olmaz. Bir dənəsindən. Yox, olmaz. Ürəyim açılsın. Sən bir gələcəyimizi fikirləşmirsən? Fikirləşmirsən, hə? Hə, ay bekar bir dənə də olmaz. Dedim axı olmaz. Olmaz. Sən pul istəyəndə mən sənə xırda pul verirəm. Bəsin, çəkil. Ay bekar. Bekar zat yoxdur, bekar. Eybi yoxdur da, eybi yoxdur. Əsas odur ki, dar günümüz üçün yığır. Mənim oğullu pondam. Görəcə ağıllı iş görür. Bəs atam bilir ki, bu qız durub gedib ərinin yanına necə təzdən bunu qəbul edir? Nə bilim. Sevir də kişinin oğlu. Elə şey olur. Ərini istəyir getsin ərinin yanına da. Atam da tutub saxlayır elə onu burada. Bəlkə mən də danışım atamla. Nə danışacaqsan? Sənə qulaq asacaq. Özü yorma. Ərinin şəkil zadı var səndə. Bəlkə nəsə eləyək? Yox, neyniyəcəksən onu? Nə bilim, gedək danışaq gəlsin, götürsün arvadını aparsın. Aparan aparardı da. Bir də ara aparsın, Geçdi. Hamilədir. O da işin bilir, Gələn kimi tez yerini bərkitmək üçün necə hamilə qalıb, Bəlkə də ondan da qabaq. Neyse.
üstü qızdır. Uşağa güvənir də. Güvənsin. Görək axırı nə olur. Hara qədər. Alo. Niyə zəng vurmusan? Başa düşdüm. Televizora baxırdım, ona görə. Ya, səni yaddan çıxartmaq olar. Onsuz da gətirəcəm səni. Narahat olma, gətirəcəm. Bircə bu evdəkini rədd eləyim getsin. Sonra. Bilirsən, ortalığa başqa planlar çıxıb. Əgər alınsa, onda ömrümüzün axırına kimi yaxşı yaşaya biləcəyik. Bir də evi öz adıma keçirə bilsəm, əla olar. Düzdür, çətindir, amma çalışacağım, keçirəcəm adıma. Qılığına girməyə başlamışam. Əsas odur ki, istədiyimi alım, ondan sonra təpiyi vuracam, rədd olub getsin. Nəyimə lazımdır? Getsin, harada yaşayır, yaşasın. Onsuz da mənim qızım deyil ha. Yaxşı. Sonra danışarıq. Sağ ol. Kumru, korkma benim. Kumru, bana su verebilirsen. Xavər elə bilir ki, sən hamiləsən. Nə? Mən də bilirəm ki, elə bir şey yoxdur. Yoxdur da, düzdür? Yoxdur. Özlərindən çıxardırlar. Dəymə, qoy elə bilsinlər. Onsuz da onlar səni bu evdə istəmirdilər. İndi məcburi istəyəcəklər. Mənə heç nə lazım deyil. Lazımdır Qumru, lazımdır. Onlara belə eləməsən alınmayacaq. Bir də ki, əvvəl-axır bizim uşağımız olacaq da. Yox. Kumru. Kumru dayan. Dayan Kumru. Nə istəyirsiniz? Gel geç benim otağıma, işim var sana. Yox, mən... Dedim çek Kumru, çek. Neyiniz? Çek. Neyinirsiniz? Sakit dur. Diyesen senin nazınla çok oynuyor ama.
Yolların çay kimi axar görəsən, üstünə yağışlar yağar görəsən, səninə yandırıb yaxar görəsən, özü öz külündən dirilən adam. Qəlbini səmaya aça bilərsən, içindən min işıq saça bilərsən, nə qədər bacarsan qaça bilərsən, günahın əlindən dirilən adam. Sıyrılıb hər dəfə günah səsindən, qurtuldub xəyanət qəhqəhəsindən, hansısa bəstəkar zümzüməsindən, bir şair dilindən dirilən adam. Keçər gecələrin kədərlə birgə, ümidin yaranar qəhərlə birgə, oyanıb qalxarsan səhərlə birgə, günəşin içindən dirilən adam. Bəstəkar zümzüməsindən, bir şair dilindən dirilən adam. Keçər gecələrin kədərlə birgə, ümidin yaranar qəhərlə birgə, oyanıb qalxarsan səhərlə birgə, günəşin içindən dirilən adam. Dirilən adam.